Pazardım hem kocalmış hem ya zaman hem gel gel efendim. Bu sazın yesi Aşık Elhan Niftaliyev'di. Aşık Elhan Niftaliyev, elbette onun titullarını saymağa değmez. Onun en büyük titulu budur ki, Aşık Ekber Cəfərovla 20 il səhnədə bir toydan mağarda bir çalışıblar. Buyurun Aşık Elhan, xalqımız sizi gözləyir. Kardeşler, şüphe yok, bu akşamki söhbətler Koroğlu'dan olmalıydı. Bu saatte bizim Koroğullarımız az değil, şükür Xudanın verdiğine. Her tarafta, Qazaqda, Toyuzda, Qarabağda. İndi ben deyirəm ki, bu şehir aşığı ayrı şeydi. Kənd aşığı ayrı işdi. Bu şehir aşığını bir bağlayacak, bu kendi aşığı deyirəm imtihan eləsin. Çünkü ben ümumiyyətlə götürsək adet eləmişəm, atalar deyir tək atın meydanı olmaz. Demek lazımdır ki, Məhərrəm müəllim gəlsin. Eyvazı Koroğlu oğulluğa təzəcə götürmüşdü. Gəldi Eyvaz 15-16 yaşına çatdı. Məsləhət gördülər ki, dəlilər bir bunu çənli belin ətəklərinə endirsinlər. Yayoq atmaq, qılınc oynatmaq, küştü tutmaq və ilaxır. Oydu ki, bir neçə nəfər dəli atlandılar çənli belin ətəklərinə. Bir nə qədər məşqidən sonra deyir, göylə qatarla durna içordu. Eyvaz yayoqu üzünə götürən durnanı yerə saldı. Qəşəng ətini kavab elədilər. Durnanı telini də götürdü, Eyvaz belə papağına düzəltdi. Qayıdıb gəlirdilər bu atın belində, bunlar gəlməkdə olsun. Həmin günü Koroğlu Nigar xanımla ağ qayaya çıxıb da belə çənli belin ətəklərinə nəzər salırdı. Gördü bir dəst atdı bunların üstünü kəsib. Dedi, ağa Koroğlu, axı sən qılıncın yox, qalxanın yox, mən də sənin yanında düşmən üstümüzü aldı. Dedi, Nigar xanım elə böyülü, tanımadın mı o gələnləri? Dedi, xeyr. Dedi, onda bircə qulaq askınan. Niyar xanım, sana deyim bu gələn Eyvaz bu gələn. Əynindəki polat geyim bu gələn Eyvaz bu gələn. Bu Eyvaz da onun başındakı nədir? Dedi qulaq as. Yere
hürmet eri. Hürmet eri ey var başında, hürmet eri ey var başında. Gelen ey bazım gelen, aydın alın ey kendi yarın. Gelen ey bazım gelen. Ey bazım 15 yaşında, kudreti kalem kaşında. Ay durna teli var başında, bu gelen Eyvaz bu gelen. Arkadaşlar, yaxşı bilirsiniz ki söz söhbət uzundur. Bundan sonra Nigar xanım dedi ki, ağa Koroğlu, bu durna teli mənim yaman xoşuma gəldi. Deyəndə dedi, mənim gözüm üstə bir də siyit yollayaram, dəllərdən yollayaram, sənin üçün durna teli gətirər. Söz söhbət uzundur, Dəmirçioğlu, Dəli Həsən, Bəllə Əhməd, Eyvaz dedi, mən deyəcəm, adət eləmişəm durna vurmağa. Eyvaz hər üçü atlanıb, gəlib Aslan Paşanı torpağına keçdirər. Durnoyu oyladılar. Ətini kabab eləyib. Şərabdan içdilər. Bunlar məst olub yatanda gecə ikən bunları gəldilər. Tutdular. Aslan Paşa apardı getdi. Xoca Əziz atı isə çünki qoruqçu muştuluqlamışdı Koroğlunun burada olmağı, Koroğlunun dəllərinin burada olmağını qır atı qoruqçuya peşkəş vermişdilər. Xoca Əziz vəziyyətdən halı olub, gəlib qıratı qoruqçudan almışdı. Elə söyləyirlər ki, özünü ağla, saqqızla atın belinə sarıb, bəylaxır gedib, kəndi belə çıxıb, qoş Koroğlu, sana xəbər eləyim, sənin eyvazından xəbərin varmı? Hani Dəmirçioğlu, hani Bəllə Əhməd, sənin eyvazından xəbərin varmı? Belə söyləyirlər ki, hələ dedi, Eyvaz hardadır ki, dedi, deməzsən mi, Aslan Paşa tutub, səhər astırmalıdır uşaqları. Oydu ki, belə söyləyirlər ki, Qoç Koroğlu bir dəli narə çəkdi, bütün dağ daş lərziyə gəldi. Götürü görək, dəllərə necə əmir verir ki, hazırlaşın yola düşə. Cəmi dəllər oyansın, tutuluqdu bir Eyvazım əldədir.
Misri kılınç kızıl qana boyansın, tutulubdur bir eyvazım əldədir, kömək istər onun gözü yoldadır.